Ukraynalı qanuni oğrular Lera Sumski, ləqəbli Sergey Lisenko, Nedelya ləqəbli Andrey Nadzelski, habelə Sergey Olyenik və Vasili Rusan xalqı həmrəyliyə çağırıblar. Xəbər verilir ki, avtoritetlər siyasətə qarışmadıqlarını bildirsələr də vətənin bu ağır günündə baş verənlərə bicanə qala bilmədiklərini qeyd ediblər. Müraciətdə həm də bildirilib ki, Prezident Vladimir Zelenskinin yüzlərlə məhbusu vətən müharibəsində iştirak etmək üçün azadlığa buraxması barədə fərman həmin adamlar üçün bir sınaq olacaq. Siz bundan sonra dustaq yox, döyüşçüsünüz. Kimliyinizdən etdiyiniz cinayətdən asılı olmayaraq vətənin müdafiəçisiniz. Bu, ada xəlal gətirməyin. Kanalımıza abunə olmağı və videoları bəyənməyi unutmayın. Вечно! Жизнь моя!